Ağıllı qocan mağlup. Biri varmış, biri yoxmuş. Uzaq keçmişlərdə qəddar bir şah varmış. Bu şahın qoyduğu qalına görə övladlar əldən düşmüş qoca ata-analarını səbətə qoyub dallarına alar, aparıb əl çatmaz sıldırım bir qaya qoyarnmışdlar. Qayanın hansı səmtinə baxsaydın qalaq-qalaq insan sümüyü görərdin. Vaxtı qəbtdanlığın yüksək qayalıqları insan ətinə dadanmış quşların məskəni idi. Bütün quşlar zirvədə dayanıb yeni gətiriləcək insanı aç gözləklə gözləyirdilər. Səbətdə qoca gətirən insanın başının üstündə dövrə vurar, türk üfədən heybətli səslər çıxarardılar. Adam dili qocanı yerə qoyub aralanan kimi qara quşlar, quzqunlar həmin qocanı didik-didik eliyib yeyər burca sümüklərini saxlayırdılar. Qoca adamları bu cür dəfn etmək adətə çevrilmişdi. Qəddar şahın qoyduğu bu qanundan heç kim imtina elə bilməzdi. Günlərin bir günündə İbrahim adlı bir oğlan atasının əldən ayağından düşdüyünü görüb ona dedi. Gedə yata artıq sənin vaxtındır. Səni biraz da gecikdirsəm el məni qınıyar. Ata naləç qalıb dedi. Məsələn sənin də oğul evdəkilərin hamısı qoca ilə halallaşdı. İbrahim atasını səbətə qoyub dalın aldı. O axır-axır kədərli halda insan qəbristanlığına üz qoydu. Az getdilər, çox getdilər, yolda qoça dərindən bir ah çəkdi. İbrahim atasına nə ah çəkməyinin səbəbini soruşdu. Qoça cavab vermədi. İbrahim ondan əl çəkmədi. Axır ki atası dedi: "Heç oğul yadıma düşdü ki, bir vaxt mən də sənin kimi atamı səbətə qoyub həmin bu yolla qəbristanlığa aparırdım. İndi sən də məni aparırsan." Qocanın bu sözləri İbrahimin ürəyinə ox kimi sancıldı. İstədi ki, atasını evə qaytarsın, ancaq eladətini pozmaqdan çəkindi. O yolunu yavaş-yavaş davam elətdirdi. Qəbristanlığa çatanda quşların dəhşətli qarğıldısı İbrahimi vahəməyə saldı. Atasını yerə qoyub bir az dincəlmək istədi. Ancaq acgöz quşlar dövrə vurub ata və oğlun başı üstündə hərhlənir, İbrahimin aralanmasını gözləydilər. Qoca açgözlü quşlara baxıb oğluna dedi: "Git oğlum, git. Sənə can sağlığı. Ancaq səbəti də aparmağı unutma." İbrahim cavab verdi: "Ata, mən anamı bu səbətlə gətirmişdim. Evimizdə axırıncı qoca səndir. Sən də ki gətirmişəm. Daha səbət nəyimizə lazımdır?" Qoca dedi: "Yox oğul, axsənin də oğlun var. O böyəcək, sən isə qocalacaqsan. Bir vaxt o da bu səbətlə sənin gətirib quşlara yem eləyəcək. Apar oğul, apar. O səbət sənə də qismət olacaq." İbrahimin bütün varlığı titrədi. Elə bir qəfəlt yuxusundan ayıldı. Birdən atasını qucaqlayıb quşqurdu. "Yox ata, yox. Mən səni bu vəhşi quşlara yem etməyəcəyəm. Mən səni saxlayacağam." O daşla, ağacla quşları qovdu. Gördü ki, qayan dibində bir mağara var. İbrahim atasını həmin mağaraya qoyub dedi. "Ata, sən burada yaşa. Mən sənə yorğan döşəy, hər gündə yemək içməyini gətirəcəyəm." İbrahim mağaranın ağzına daş düzdü. Daşların arasından içəri işıq düşürdü. O dediyi kimi də elədi. Atasının yeməy-içməy ilə yaxşı fikir verirdi. Günlərin bir günündə şəhərə gələn suyun başında əjdaha peyda oldu. Əjdaha suyun qabağını elə kəsmişdi ki, şəhərə bir damcı da su gəlmirdi. Onun əlindən bütün cəmaət zara gəlmişdi. Əjdaha ilə pahlavanlar nə qədər vurşsalar da ona qalib gələ bilmirdilər. Padşah çağırş çəkdirib elan elədi ki, hər kim əjdahanı ya öldürsə, ya da torpaqdan qovsa, onu dünya malından Gəniləcə. Hər kim bu işə giriştisə, əjdaha ağzından püskürdüyü alovla onu külə döndərdi. Daha heç kəs onunla üz-üzə gəlməyə cürət eləmədi. Sənə kimdən xəbər verim? İbrahimdən. İbrahim yeməyi götürüb yenə atası olan mağaraya yollandı. Ata gördü ki, yemək var, amma nə də sə oğlu gətirməyib, soruşdu. Oğul bəs sunniyə gətirməmişsin. İbrahim cavab verdi ki, hal qəziyə belədir, cəmansuzluqdan qırılır. Əjdahanın əlindən zəra gəlmişdi. Heç kəs ona bata bilmir. Qoca bir az fikirləşib dedi: "Oğul, mən əjdahanın öhdəsindən gələ bilərəm." İbrahim sevinci ilə dedi: "Ata, sən əjdahanın öhdəsindən gələ bilsən, bütün xalqı xoşbəxt eləmiş olarsan. Üstəlik şah xəzinəsinin yarısını bizə bağışlayar." Qoca dedi: "Oğul, sən şahın yanına get. Ona de ki, uzunluğu 10 aşın, eni 4 aşın bir güzgü hazırlasın. Cəmat həmin güzgünün arxa tərəfindən tutaraq əjdahaya doğru getsin. Əjdaha daha güzgüdə öz şəklini görüb vahiməyə düşəcək, qaçacaq. O qaçdıqca siz də onu güzgü ilə qovun. Əjdaha sizin torpaqdan ilim-ilim itəcək. İbrahim şahın yanına gedib dedi: "Şah sağ olsun. Mən əjdahanın öhdəsindən gələrəm. Ancaq bir şərtlə ki, verdiyiniz sözə əməl edəsiz." Şah susuzluqdan dili dodağı qurumuşdu. Çar naçar qalıp and içdi ki, "Xəzinəmin yarısı səninindir. İstəyirsən indidən daşıdır. Bici bizi bu bəladan qutar." İbrahim dedi: "Şah sağ olsun, mənə böyük bir güzgüc üzəltir. Şah İbrahimin dediyi kimi böyük güzgüc üzəltdirdi. Güzgünün yanlarından, arxa tərəfdən əl tutmağa yer qoydular. Cəmat güzgünü Əjdahaya tərəf apardı. Əştəg gördük ki, onun tərəf ağzından od püskürən bəd heybət bir heyvan gəlir. Gördü ki, bu heyvan bunu desən yiyecəy. Başladı götürülməyə. Cəmat onu arxadan güzgü ilə qovurdu. Əjdaha hərdən bir geri dönüb baxanda görürdü ki, bəd heybət heyvan yenə gəlir, başdırdı daha bərk qaçmağa. Xulası qaçı-qaça patşanın torpağından çıxdı. Cəmat döşəndə suyun canını, hamının gözlərinə şəfa gəldi. Sevincdə, şadlıqdan ham İbrahim at udurdu. Patşah İbrahim çartdı dedi. Oğul, şərtimiz, şərtdir, ancaq dey görüm bu fikir, bu tədbir sənin ağlına hardan gəldi? İbrahim dedi. Şah sağ olsun, bu mənim tədbirim, hünərim deyil. Cəvanlar nə qədər ağlılı olsalar da, qocalara, onların müdrik məsləhətlərinə, nəsiyyətlərinə ehtiyacları var. Biz bütün qocaları gözbəbəyimiz kimi qorumalıyıq, onları qurda quşa yem etməməliyik. Bütün insanları xilas edən bu tədbiri mənə öyrədən ata mə oldu. İbrahim bütün əhvalda olduğu kimi padşaha nəql elədi. Cemaət heyranlıkla qulaq asırdı. Padşah əmr elədi. Bu saat qocanı bura gətirin. Cemaət sevinclə dağa tələyirdi. Qocanı təntənə ilə şəhərə gətirdilər. Şah xəzinəsinin yarısını İbrahimə verib, murdar adəti ləğv elədi. O gündən öz əcəlləri ilə ölənə qədər qocalara hörmət və qayğı göstərildi. Qocalarınsa sevinci yerə-göyə sığmırdı.